Nissan X-Trail 2.5 mühərrik. Təxminən 40-50 min mühərrik yığıldıqdan sonra yürüş eləyibdir. Amma bugünkü gündə yağ yeməyə başlayıb. Klapan salimlərini açıb baxmışıq, tam normadadır. Amma baxırıq ki, yağ kolçası tamamilə gedib keçib Porsche-nin babı izində. Heç belə zərrə qədər də olsa nə fırlanır, nə də tərpənir. Nəyə görə? 92 yanacağın tərkibində nə maddələr varsa, hamısı gəlir, yığışır bu kolçaların arasına. Kolça da nə eləməlidir? Həmin vaxt orada bəlkib qalır, yerində hərəkət eləmədiyinə görə də yağı gilizdən sıyırıb karterə tökə bilmir. Məhz bunun da problemi yanacaqla bağlıdır. Bu X-Trail-lərə premium yanacaq töksəydiniz, əgər belə də problem olmazdı. Əgər bugünkü gündə də premium yanacağın salamatını tapıb tökə bilsəz əgər.